Qəbələ rayonunun Niç, Mıxılqovaq, Yemşanlı, Uludaş, Tikanlı, Abrıq avtomobil yolu torpaq və çınqıl örtülü olduğu üçün 10 mindən çox sakinin gediş-gəlişində çətinliklər yaradırdı. Amma yolun təmiri sakinlərin rahatlığını təmin etməklə yanaşı, Respublika əhəmiyyətli Qara Məryəm İsmaylı Şəki avtomobil yoluna da çıxış əldə olunmaqla 8 yaşayış məntəqəsinin hər birinə müasir infrastruktur, rahatlıq və abadlıq gətirəcək. Layihəyə əsasən 18 kilometr uzunluğa malik olan yolun eni 6-7 metrdən 10 metrə qədər genişləndirilib. Yol əsasının alt və üst layının layihədə nəzərdə tutulmuş qalınlıqlarda inşası aparılıb və yola 2 qat olmaqla yeni asfalt beton örtüyünün döşəməsi işlərinə start verilib. Yenidən qurma işləri çərçivəsində süni qurğuların inşası və əsaslı şəkildə bərpası da aparılıb. Belə ki, yol boyu mövcud avtomobil körpüləri və körpü məhəccərləri təmir edilib. Yolun altından suların ötürülməsi üçün mövcud olan su ötürücü borular bərpa olunub və müxtəlif diametrli 612 paqometr uzunluğunda metal, 72 paqometr dəmir beton su ötürücü boruların, həmçinin 42 paqometr uzunluğunda su keçidinin inşası işləri görülüb. Bütün işlər tikinti norma və standartlarına uyğun olaraq tərtib olunmuş qrafiklə və yüksək keyfiyyətlə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında aparılır. Əraziyə cəlb olunmuş lazımi sayda qüvvənin köməkliyi ilə qısa müddətə tikinti işlərinin yekunlaşdırılması və yol boyu zəruri olan yerlərdə yol nişanı və məlumat verici lövhə, kilometr göstəricisi və siqnal dirəyi quraşdırılacaq. Yol yaxın vaxtlarda vətəndaşların istifadəsinə veriləcək.